Tanınmış ürək damar cərrahı Kamran Musayev Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Kamran Musayev Azərbaycan Respublikasında səhiyyə sahəsində xidmətlərinə görə təltif olunub. Qeyd edək ki, bugün Kamran Musayevin 50 yaşı tamam olur. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti yeni qadın pilotların hazırlanması istiqamətində iş aparır. Bu barədə bizim medianın sorğusuna cavab olaraq Azaldan bildirilib. Qurumun məlumatına görə hazırda Airbus 319-320 hava gəmisi tipi üzrə ikinci pilot vəzifəsində 4 qadın çalışır. Yeni pilotların hazırlanması və işə qəbulu üzrə məsələyə müsbət baxılır. Bu istiqamətdə işlər davamlı olaraq görülür deyə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətindən bildirilib.